8 saylı Binəqədi 1-ci seçki dairəsindən deputatlığa namizəd Məmmədov Şamra Zöhtünoğlu. Məmmədov Şamra Zöhtünoğlu 1965-ci ildə Qərbin Azərbaycanın Krasnoselo rayonunun Gölkən kəndində doğulmuşam. 1991-ci ildə Bakı Dövlət Universitetinin Kimya Fakültəsini bitirmişəm. Müxtəlif illərdə Azərbaycan Milli Elmlər Akademiyasının Palmir Materialları İnstitutunda mühəndis kimyaçı, Təfəkkür Universitetində laboratoriya müdürü, Bakı Dövlət Universitetində təsərrüfat müdürü, Bakı Dəmir Yol Texnikumunda tərbiyə işləri üzrə direktor müavini, hal-hazırda isə Azərbaycan Texnikum Universiteti nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecində tərbiyə işləri üzrə direktor müavini vəzifəsində çalışıram. 2 evladım var. 1989-cu ildən Binəqədi ərazisində yaşayıram. Çox hörmətli Binəqədi sakinləri, əziz seçicilər, mən istərdim sizlərə seçki platformamı təqdim edəyəm. Binəqədidə millət vəkili obrazının köklü surətdə dəyişdirilməsi üçün yeniləşən parlamentə doğru. Mən 30 ilə yaxındır ki, bu Binəqədi rayonun ərazisində yaşayıram. Mən də sizlərdən sıradan biriyəm. Bütün hər birinizin problemlərimlə yaxından tanışam. Çünki həmin problemlərlə gündəlik mən də rastlaşıram. Və Binəqədi 8 saylı 1-ci seçki dairəsindən deputatlığa namizəd verməkdən məqsədim sizin problemlərinizin çözülməsi üçün yuxarı təşkilatlar qarşısında məsələ qaldırmaq və onların əlinə nail olmaqdan ibarətdir. Seçki platformamda aşağıdakıları mən sizin nəzərinizə çatdırmaq istəyərdim. Qanunvericilik fəaliyyətinlə bağlı, qanunların qəbul edilməsi prosesinə bir məqsəd kimi deyil, sosial-iqtisadi islahatların həyata keçirilməsində vətəndaşlarımızın həyat səviyyəsinin yüksəlməsində bir vasitə kimi baxılması. Qanunların hazırlanmasında demokratik cəmiyyət və azad iqtisadiyyat prinsiplərinin daim nəzərə alınması, ölkənin sosial-iqtisadi həyatı üçün mühüm əhəmiyyət kəsb edən qanun layihələrinin hazırlanması prosesində ictimai rəyin nəzərə alınması. İdarə etmənin təkmilləşdirmə sahəsində isə vətəndaşların ərizə və şikayətlərinə vaxtında baxılmasına nəzarət edilməsi və qaldırılan məsələlərin qanun çərçivəsində ədalətli həll istiqamətində deputat fəaliyyətinin göstərilməsi, icra hakimiyyətinin, bələdiyyələrin, sahibkarların, qeyri-hökumət təşkilatlarının, ağsaqqal və ziyalıların iştirakı ilə Məsləhət Şurasının yaradılması, rayonun sosial-iqtisadi problemlərinin həllində yerli özünü idarə etmə orqanlarının rolunu artırmaq, bələdiyyələrin maliyyə təminatını və maddi texniki bazasını yaxşılaşdırmaq məqsədi ilə müvafiq qanunvericilik bazasının təkmilləşdirilməsi. Rayonun sosial-iqtisadi problemlərinin həllində yerli özünü idarə etmə orqanlarının rolunu artırmaq, bələdiyyələrin maliyyə təminatını və maddi texniki bazasını yaxşılaşdırmaq məqsədi ilə müvafiq qanunvericilik bazasının təkmilləşdirilməsi, ayrı-ayrı sahələrdə fəaliyyət göstərən kadrların peşəkarlıq səviyyəsinin artırılması, eyni zamanda mövcud kadr ehtiyaclarının ödənilməsi məqsədi ilə insan kapitalına olan sistemi yatırımların davam etdirilməsi. İnfrastruktur barədə mərkəzi yolların çəkilişi ilə yanaşı, həm də yeni qəsəbə yollarının salınması ilə bağlı məsələ qaldırılması, elektrik enerjisi və qaz təchizatı ilə bağlı problemlərin həllinə köməklik göstərmək məqsədi ilə müvafiq dövlət orqanları qarşısında məsələ qaldırılması və onun həllinin nail olunması, binaların istilik sisteminə qoşulması ilə bağlı
təklifin qaldırılması, su kanalizasiya infrastrukturunun yenidən qurulması ilə bağlı təklifin qaldırılması, sosial məsələlərlə bağlı minimum əmək haqqının aylıq deyil, bir saata görə müəyyən edilməsi məqsədi ilə müvafiq qanunvericilik aktlarının təkmilləşdirilməsi, pensiyaların məbləğinin orta aylıq əmək haqqına yaxınlaşdırılması təklifinin irəli sürülməsi, vətəndaşlar üçün davamlı və sabit gəlir əldə etmək imkanını saxlamaq üçün yeni iş yerlərinin açılmasına təşviq edən qanunvericilik bazasının yaradılması, ayrı-ayrı müavinətlərlə insanların real ehtiyaclarının uyğunluq təşkil etməsinin nəzərdə saxlanılması, şəhid ailələrinə, Qarabağ müharibəsi veteranlarına, axıl şəxslərə, əlillərə, xüsus qayğıya ehtiyac olan insanlara diqqət yetirilməsi, Binəqədinin sosial-iqtisadi inkişafına nail olmaq üçün Bakı və ətraf qəsəbələrin sosial-iqtisadi inkişafı dövlət proqramına Binəqədi ilə bağlı konkret əsaslı təkliflər verilməsi və onların qəbulu. Ərazidə olan bütün nöqsanların cavabdeh orqanlar tərəfindən dərhal aradan qaldırılması, ərazidə kiçik müəssisələrin açılmasına və işsiz sakinlərin orada işlə təmin olunması, ərazidə idman komplekslərinin, məhəllə stadionlarının, gənclər evlərinin, mədəniyyət evlərinin və s. tikilməsi, ərazidə olan bütün bağçaların, məktəblərin, mədəniyyət evlərinin və ictimai yaşayış obyektlərinin təmir edilməsi, pensiya yaşının aşağı salınması, doğuşa görə bir dəfəlik ödənişlərin tətbiqi və müavinətlərin bərpası, gənclər siyasətinlə bağlı ipoteka kreditləri üzrə şərtlərin gənc ailələr üçün yüngülləşdirilməsini nəzərdə tutan təkliflərin hazırlanması və bunu reallaşdırmaqla gənclərin mənzil təminatının yaşdırılması, gənc ailələr tərəfindən mənzil tikintisi üçün onlara müvafiq torpaq fondunun ayrılması məsələsini icra orqanları qarşısında qaldırılması, gənclərə faizsiz, uzunmüddətli ipoteka şərtləri ilə torpaq sahələrinin ayrılması, idmançı gənclərə xüsusi diqqət göstərilməsi, idmanın kütləviləşdirilməsi, yeni idman qurğularının qurulması, xüsusilə də şəhər stadionlarının bərpası, gənclərin ilk növbədə isə ali məktəb məzunlarının işlə təmin olunmasına köməklik göstərilməsi, Azərbaycanın hüdudlarından kənarda yaşayan və işləyən gənclərin potensialının reallaşdırılmasına hər cür köməklik göstərilməsi, gənclərin asudə vaxtlarının səmərəli təşkili və onların ziyanlı vərdişlərdən uzaq tutulması üçün yeni klubların və təşkilatların yaradılması, gənclərin ölkə daxilində keyfiyyəti təhsil alması ilə yanaşı, onların dövlət hesabına xaricdə təhsil almaları, peşəkar kadr kimi vətənə dönmələri və yüksək təminatlı işlə təmin olunmaları üçün səylərin artırılması, təhsil sistemindən bağlı müəllimlər üçün imtiyazların artırılmasının qanunvericiliklə təsbit olunması, rayon ərazisində bir neçə nümunəvi uşaq bağçasının yaradılması təklifinin müvafiq orqanlara təqdim edilməsi, kitabxanaların günün tələblərinə uyğun fəaliyyət göstərməsi, maarifləndirməni genişləndirmək və artırmaq məqsədi ilə xüsusi dövlət proqramlarının hazırlanması, universitetlərə qəbul imtahanlarının maksimum sadələşdirilməsi, semestr imtahanlarının isə kifayət qədər ciddiləşdirilməsi, təhsil haqlarının aşağı salınması, ölkədən beyin axının qarşısının alınması üçün onların yüksək təminatlı işlə təmin olunması, tələbə şəhərciklərinin və yataqxanalarının tikilməsi, mədəniyyət sahəsindən bağlı mədəniyyət obyektlərinin, klubların müasirləşdirilməsi məsələsinin qaldırılması, Binəqədinin ədəbi, mədəni irsi və digər önəmli istiqamətlərdə kitabların nəşr edilməsinə dəstək göstərilməsi, Binəqədinin mədəni potensialının tam olaraq üzə çıxarılması məqsədi ilə müxtəlif layihələrin işlənməsi, Qarabağla bağlı
Hörmətli sakinlər, əziz seçicilər, əziz xalqım, hamımıza məlumdur ki, Azərbaycan xalqının ən yaralı yeri Qarabağ məsələsidir, Qarabağdır, Qarabağ dərdidir. Biz neçə 30 ilə yaxındır ki, bu dərdlə yaşayırıq, bu dərdlə yatırıq, bu dərdlə oyanırıq. Azərbaycan torpağının 20% işğal altındadır. Bizim Azərbaycanın gözəl güşələrindən olan Azərbaycanın musiqi beşiyi Şuşa, o cümlədən digər rayonlarımız erməni daşnaqları tapdaq altında inləyir. Bizim başlıca məqsədimiz Azərbaycanın qədim torpaqlarını, nəinki Qarabağı, hətta Qərbun Azərbaycan torpaqlarımızı biz işğaldan azad etməliyik. Bütün Azərbaycanın bütövlüyünü təmin eləməliyik. Buna görə hər bir kəs, hər bir Azərbaycan vatandaşı Qarabağ uğrunda müsəlləh əsgərə çevrilməlidir. Əziz seçicilər, seçiminiz uğurumuzdur. Əgər etimad göstərib siz seçiminizi etsəniz, mən bir millət vəkili kimi sizin aranızda olacağam. Bütün müraciət və təkliflərinizə birbaşa tanış olub lazımi tədbirlərin alınmasına çalışacağım. Təkliflərimiz və məqsədlərimiz sonsuzdur. Əgər etimad göstərəcəyiniz tədirdə mən seçilərəmsə, tam səmimiyyətlə deyirəm ki, hər biriniz üçün mən millət vəkili olacağım, hər birinizin problemlə yaxından tanış olacağım və onların həllinə, nail olunmasına əminəm ki, çalışacağım və heç olmasa qismən də buna nail olacağım. Mən ona söz verirəm, tam səmiyyətimlə söz verirəm. Çünki mən sizin aranızdayam. Hər vaxt Allah Azərbaycan xalqının o qadalı günlərdən uzaq eləsin. Bu yolda mən Allahıma inanıram, yerdə sizlərə inanıram və Allahın köməyinlə və sizlərin dəstəyinlə əgər seçilərəmsə, mən verdiyim sözün üstündə tam duracağım, bunun məsuliyyətini mən dərk etmişəm və sizlərin icazənizlə, sizlərin razılığınızla mən bu yola qədəm qoymuşam və inşallah və sözümün sonunda mən istərdim ki, bir misra şeirimlə seçicilərimə tanışdıq məqsədindən özümü təqdim edeyim. Şahmuradam vətən eşqi qanımda, vətənimə fəda olsun canım da, bu torpağın azadlığı yolunda yanı belə kül olacağım bəsimdir, yanı belə kül olacağım bəsimdir. Allah amanında seçsin.